Dövlət Gömrük Komitəsi və İcbariyyə Sığorta Bürosu arasında yaşıl kart müqavilələri ilə bağlı inteqrasiya başa çatıb. Bununla bağlı keçirilən mətbuat konfransında bildirilib ki, İcbariyyə Sığorta Bürosunun elektron informasiya sistemi ilə Dövlət Gömrük Komitəsinin informasiya sistemi arasındakı məlumat mübadiləsi tam təmin olunub. Bu isə ölkəmizdə qeydiyyatdan keçmiş avtonəqliyyat vasitələrinin ölkəni tərk etməmişdən öncə gömrük məntəqələrinə yaşıl kartın etibarlılığının elektron formatda müəyyən edilməsinə və proseslərin sürətləndirilməsinə xidmət edir. Tədbirdə çıxış edən Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini İsmayıl Hüseynov bildirib ki, icbari sığorta bürosu ilə də elektron sistemlərin inteqrasiya edilməsi, sərhəd keçmə proseslərinin sürətləndirilməsi, gömrük məntəqələrində yaşıl kartın etibarlılığının elektron formatda müəyyən edilməsinə şərait yaradıb. İcbari sığorta bürosunun icraçı direktoru Rəşad Əhmədov isə bildirib ki, inteqrasiya nəticəsində saxta yaşıl kartların yayılması və istifadəsinin qarşısı alınacaq. Ölkədən xaricə çıxan vətəndaşlarımızın əlində olan yaşıl kart sığorta şəhadətnamələrinin eyni zamanda elektron inteqrasiya sistemi sayəsində də doğru olub-olmadığı Gömrük Komitəsi tərəfindən artıq təsbit edilə bilir. Və beləliklə vətəndaşlarımız xaricə çıxanda və yaxud da vətəndaşlarımız əldə eləmiş olduqları şəhadətnamələrin həqiqi yoxsa saxta olduğunu birbaşa Gömrük Komitəsi təsbit edə bilir.